Qadınların qorxusu olan yumurtalıq kisəsi. Yumurtalıq kisəsi sonsuzluğa səbəb ola bilərmi? Qarında şişkinlik bu xəstəliyin əlamətidirmi? Bütün bu suallara 5 aprel tarixində ginekoloq cərrah laparoskopist Vüsal Məmmədov cavab verəcək. Yaşamaq gözəldir verilişinin mövzusu uşaqlıq miyomaları, uşaqlığın fibromiyomaları, yumurtalıq kisələri, onların açıq və laparoskopik əməliyyatları barəsində olacaq. Günorta 2 tamam telemekanda yaşamaq gözəldirin vaxtıdır. Düz saat yarım tibbi problemlərinizi müzakirə edəcəyik.